Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zakharova Ermənistanın başnaziri Nikol Paşinyanın beynəlxalq mexanizmlərinin yaradılması üçün Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasına müraciət etmək təklifini inanılmaz söz oyunu adlandırıb. Oxu24.com xəbər verir ki, bu barədə Maria Zakharova həftəlik briefingdə bildirib. Razılaşmaları və sazişləri də xatırlatmayacağam. Çünki bu ifadə o qədər izah olunmazdır ki, onu izah etmək fikrində deyiləm. Bu inanılmaz söz oyunudur, o deyib.